Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail ordusu sutka ərzində bütün ölkə vətəndaşlarını Qəzza ilə sərhədə yaxın əraziden təxliyə ediləcəyini açıqlayıb. Bu barədə İsrail Müdafiə Qüvvələrinin mətbuat katibi Daniel Hakari məlumat verib. İsrail 24 saat ərzində Qəzza sərhədi yaxınlığındakı qəsəbələrdə yaşayan bütün sakinləri təxliyə edəcək, deyə bəyanatda bildirilib. Bundan əvvəl Əl-Qassam dəstələri hələ də İsrail ərazisində döyüşdüklərini bildirmişdilər. Xatırladaq ki, daha əvvəl Hamasın hərbi qanadı sayılan İz-Əddin Əl-Qassam briqadası hələ də İsrail ərazisində döyüşdüklərini bəyan edib.